Assalamu alaikum aziz yurttaşlar, dostlar. Bugün Xuda xalasa foto, video, rolik boladı Xuda xalasa. Yani Kudret ağamızı təvəllüd tapkan güllər ekən, özlərinin fərzəndləri, Surabça ülkemizden təvəllüd tapkan güllər ekən. Yani bizlərə müraciət edib bu suretleri, bu video rolik kılışımızda səbəbçi insan Kudret ağamızı turmuş ortaqları, həm bütün ailə əzaları namadan təbrikləyirik. Xuda xalasa, Kudret ağa ömrünüz uzaq olsun. Şu ailəyizi, turmuş ortağınız, fərzəndlərinizi baxt üçün sağ aman bolu birin. Yəni Suhrab bir ülkəmiz Xuda xalasa getdiyid bolub şu oxuşlarına ahmet şu deyik hayatında ülke zəfərlə tülümüz sağ salamat bolunla. Bir like basıp koyun dostlar. Rəsimlərimizi video rolik kılıb görüşə. Hatırcam mekan ailem bu. Vafalikta şereflimiz, muhabbette faraklimiz. Karen kanday ailemiz. Karın kanday oynamış.